Şagman markalı ağır tonnajlı yük maşını ilə sərnişin avtobusu toquşub. Hadisə zamanı xəsarət alanlar var. Gecə növbətçimiz Nurlan Rafiqoğlunun süjetini izləyək. Şəhər vaxtı Bakı-Şamaxı şosesinin 23-cü kilometrliyində dəhşətli yol qəzası baş verib. Hadisə Qaradağ rayonunun Müşüqabad qəsəbəsində qeyd alınıb. Belə ki, qəza zamanı üzü paytaxt istiqamətində hərəkətdə olan 109 nömrəli marşrut xətti üzrə fəaliyyət göstərən Devo markalı sərnişin avtobusu ilə əks istiqamətdən gələn Şagman markalı yük avtomaşını toquşub. Zərbə o qədər güclü olub ki, Şagman yolun kənarına aşıb. Hadisə şahidlərinin dediyinə görə avtobusun sürücüsü idarə etməni itirərək məhz bu yerdən aşıb Şagman markalı yük avtomobilinin qarşısına çıxıb. Avtoqəza nəticəsində Şagmanın sürücüsü Elçin Rəşidov və avtobusun sürücüsü 28 yaşlı Bilal Əhmədov ağır bədən xəsarətləri alaraq xəstəxanaya çatdırılıb. Xoşbəxtlikdən qəza zamanı avtobusda sərnişin olmayıb. Hadisə şahidlərinin dediyinə görə qəzaya səbəb avtobus sürücüsünün yol hərəkəti qaydalarının pozmasıdır. Hadisə biz Şamaxı istiqamətinə gedirdik, üst maşın dalga bax. Bura çatmışdıq biz, avtobus çıxdı bardırırsa. O Bakı istiqamətinə, bardırdan keçdim, mən qaçırdım, məni vura bilmədi bu maşın. Üçümüz dalga bağ gedirdik. Ərazidə yaşayan sakinlər isə belə qəzaların demək olar ki, hər həftə baş verdiyini deyir və səbəb kimi yolun işıqlandırılmamasını göstərirlər. Böyük ehtimalla qaranlıqda. Baxın da, bir dənə işıq var, çək bir dənə yolu, baxa görə işıq var, yoxdur. İşıqlandırsınlar yolu, cəmaat qırılmasın. Heç ölənlərin sayı, müharibədə ölənlərin sayından çoxdur. Avtoqəzadan sonra əraziyə yol polis patrol xidmətinin əməkdaşları cəlb olunub. Qəzanın baş verdiyi yolda demək olar ki, avtomobillərin hərəkəti dayandırılıb. Ərazidə avtomaşınların hərəkətini tənzimləmək üçün avtobus qaldırıcı kranla magistral yoldan uzaqlaşdırılıb. Daha sonra şosedə maşınların hərəkəti bərpa olunub. Hadisənin dəqiq hansı səbəbdən baş verdiyi təyin olunacaq avtotexniki ekspertizanın rəyindən sonra məlum olacaq. Faktla bağlı araşdırmalar aparılır.